Fövqəladə hallar Nazirliyi üzərinə düşən vəzifələrinin icrası, o cümlədən əhalinin və ərazilərin təbii və texnogen xarakterli fövqəladə hallardan qorunması istiqamətində fəaliyyətini davam etdirir. Belə ki, Fövqəladə hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş zənglər əsasında Nazirliyin adiyyəti qurumları tərəfindən ötən sutka ərzində 15 yağına çıxış və 6 halda köməksiz vəziyyətdə qalma faktları üzrə qəza xilas etmə əməliyyatları həyata keçirilib. Görülmüş təcili və təxirə salılmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi. İnsanların həyatının xilas olunması təmin edilib. Ümumilikdə ötən sutka ərzində 2 az yaşıl olmaqla 6 nəfər xilas edilib, 1 nəfər xəsarət alıb.